Rusiya hərbçiləri Xan kəndində parada hazırlaşır. Bu haqda Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, Dağlıq Qarabağda yerləşdirilmiş Rusiya sülməramlı kontingenti 2-ci Dünya Müharibəsində keçmiş Sovet İttifaqının qələbəsi münasibətilə təntənəli keçidin məşqlərinə başlayıb. Parada hazırlıq Xocalı aeroportunda keçirilir. Təlimlərə 400-ədək Rusiya hərbçisinin, 15-ci motoatıcı briqadanın humanitar reaksiya mərkəzinin şəxsiyyətinin, hərbi polisin, xüsusi təyinatlı tibbi bölümün, eləcə də maddi texniki təhcizat bölmələrinin cəlb olunduğu bildirilir. Bu ilin mayın 9-unda planlaşdırılan paradda hər biri 45 hərbçidən ibarət 10 dəstənin keçəcəyi gözlənilir.